Hər uşağın sevgiyə, qayğıya və himayəyə ehtiyacı var. Sevginizi bölərək bir uşağa sahib çıxmaq istərdinizmi? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Himayədar Ailə Qayğı modelini təqdim edir. Himayədar ailə xidməti valideyn himayəsindən məhrum uşaqların fərdi şəxslər və ailələr tərəfindən ailə mühitində böyüməsini təmin edir. Belə ki, himayədar ailə modeli könüllülük şərtinə əsaslanır. Uşaqların uzun və ya qısa müddətli olmaqla ödənişli şəkildə baxımının təmin edilməsinə gətirib çıxarır. Himayədar ailə modelinin üstünlükləri nələrdir? Uşaqların sağlam təfəkkürdə inkişaf etməsi üçün onları sevən, qoruyan, dəstəkləyən, sosial və maddi tələbləri qarşılaya bilən isti ailə münasibətinə ehtiyacı var. Elmi olaraq sübut olunub ki, uşaqların cəmiyyətdə sağlam fərd olaraq yetişə bilməsi üçün ailə qayğısı və himayəsi əvəz olunmazdı. Kimlər himayədar ailə ola bilər? Azərbaycan Respublikası vətəndaşı olan, Azərbaycan Respublikası sərhədləri daxilində daimi yaşayış yeri olan, 25 yaşdan yuxarı evli və 30 yaşdan yuxarı subay olan, daimi gəliri olan, uşağın bioloji və ögey valideynlərindən başqa hər kəs himayədar ailə ola bilər. Hər zaman sevirəm demək istəyirsənsə, sən də himayədar ailə ol. Ətraflı 142